Her vaxtınız xeyir dostlar. Bu günləri göbələk əkmək fikrimiz var. Göbələyi əkməkdən əvvəlcə onun sporlarını almışıq. Sonra onu toxum şəklində gətirmişik. İndi onu əkmək istəyirəm. İnşallah göbələklər çıxandan sonra sporlarını necə alıram, toxumu necə əldə edirəm, onu da çəkib göstərəcəm. Təbii ki, kommentariyalarda buna ehtiyac olduğunu görsəm, növbəti videonda o haqda çəkib paylaşacağım. Əvvəlcə 10-15, bəlkə də 20 santr dərinlikdə bir yer qazırıq və göbələyi burada əkəcəyik. İnşallah göbələklər çıxar. Ondan sonra çıxandan sonra da nəticəni göstərəcəm sizə. Bazardan aldığımız göbələklər belə deyək də, parnik şəkildə yetişdirilir deyə o təbii torpaqdan, torpaqdan çıxan daha ləzzəti verir. İstəyirəm o torpaqdan çıxan, torpaqdan çıxan təbii göbələyi əldə edək. Onda yəqin ki bir dəfəyə, iki dəfəyə, bir dəfəyə əldə edəcəm. Nəyə görə? 2 dəfəyə, 3 dəfəyə, 5 dəfəyə. Çünki bütün bitkilərdən canlılar fərqlidir. Yəni, bitkilərdən keçdiyimiz kimi bir biologiya var, bir zoologiya var. Göbələklər isə tamam ayrı sinif, tamam ayrı fəsilədir. Onların həyatı bütün canlılardan fərqlidir. İnkişafı bütün canlılardan fərqlidir. Bakteriya sinifinə aiddir deyə. Onlarda inkişaf tamam fərqli gedir. Ona görə əgər ki dənəsə alınmasa, bir dəfə alınmasa, iki dəfə alınmasa, üç dəfə alınmasa həvəsdən düşməsin. Bir neçə dəfədən sonra üsulun dəqiqləşdirib alındıra biləcək. Mən də indi çalışıram göbələkləri əkimi. Bu dəfə alınmasa növbəti dəfə yenə də alındıra sınayacağım, yenə də yoxlayacağım. Ta ki alındırana kimi. Növbəti burada yeri qalırıq. Növbəti hissəni qalırıq. Burada bir sırada burada əkəcəm inşallah. Əvvəlcə saman düzürük, ot düzürük, ot qurumuş ot. Otları əvvəlcə düzürük bura qaldığımız yerə. Burada bizdə həyətdə yaydan qalma ot var idi, hətta bəziləri yağış yağı üstünə sürülmüş fasondur. Bu laf yaxşıdır, prosesin getməyinə, tez getməyinə kömək olacaq. Əvvəlcə otları düzürük. Sonra isə bu göbələk toxumu dediyimiz toxumu bunu səpəcəyib bu formada alınır. Bunu öz şəraitində eləmişəm. Birinci, ilk dəfədir ki toxumu əldə edə bilirəm. İki variantdır. Birində biraz fikir verin. Bunda biraz kif çoxdur. Burada əlavə bakteriya düşüb deyə burada kif çoxdur. Bu toxumu almaq da çox, biraz çox deyəni biraz çətin və gigiyenik qaydalar tələb edir. Ona görə ehtiyatlı olmaq lazımdır. Bunu götürürük, səpirik bura. Göbələyin iyi gəlir. Bunu səpirik bura. Bərabər şəkildə. Pərsiməni çıxmır.
Bunu da bu tarafa sokacağım. Bunları buna bakteriye düştüğüne göre, elave bakteriye düştüğüne göre ayrı ayrı sokacağım bunu. Çiğ neticesini dakik bilebilirim. İstihanalarda, parniklerde bu çok gigiyenik kaydalara uygun olarak yetiştirilir. Sonra üstüne ahenk köşeciyi bunu gigiyenik kaydalara olarak yetiştirilir. Orada temperaturdu, nemişlikti, dakik göstericilerle nizama sağlanır. Ben istedim hayatta öz hesabına tabiatın gücüne yetişmiş göbeleği alabilir. Bu sönmüş ahengdir. Sönməmiş ahengdir daha doğrusu. Sönmüş aheng bu tikintidə istifadə olunmuş ahengdir. Ondan da istifadə eləmiyorlar. Gips də istifadə eləmiyorlar. Bu sönməmiş ahengdir təbii. Bunu özləyik. Ahengi bura tökürük, bu göbeleğin yetişmeyine kömür edilecek. Bunlardan sonra ise artık meşe torfu, ağız kırıntıları, bunlar sırf odunun kırıntılarıdır. Bunları tökeceğim. Çünkü meşede göbelek sırf torfda ağızların o yarpağı tökülmüş hisseden yetişir. Orada yayılır. Ona göre sırf torfda. Bunlar çürüdükçe göbeleğin yetişmeyine de kömek edilir. Bu ağız kırıntılarını töküldükten sonra üstünden bir katta otur örteceğim. Burada nemişliğin korunması için, sürmeye gitmesi için bunlar vacib amillerdi. Örtdükten sonra artık yüngül bir kat, yüngül torpaqdan istifadə edeceğim, yüngül ki külək yağış aparmasın, otu yürmasın, üstünü örtəcəyik, həm də ağırlıq salınsın. İndi dekabr ayıdır. Yox, yanvar aydı. Artık yanvar aydı. Havalar soyuq keçməyinə baxmayaraq ondan qorxmağa ehtiyac yoxdur. Çünkü göbələk yetişen prosesdə, yetişen ərazidə
torpağın altında o göbeleğin yetişmeyi temperaturu hardasa 15-20 dereceye kaldırır. Yani torpağın altında 15-20 derece istiyor ki göbeleğin inkişaf edersin. Öz təbii prosesi onu. Ondan ehtiyat etmeye değmez. Torpağı hamısını yığaq bura. Akıncı etapta artık suluyoruz. Bir de göbeleyleri sulayanda qəti şəkildə kloru sudan istifadə edəməyin. Ümumiyyətlə bitkilərimizi, ağaclarımızı çalışın kloru sudan sulamayası. Göbeleyleri qəti şəkildə. Yəni klor öldürəcək orada. Bütün toxumları, bütün sporları orada məhv edəcək. Ona görə bacardığımız qədər kloru sudan uzaq olun. Bitki yetiştirmeyde. Buranın da suluyor. Bu artık akıncı etapdır. Eğer sporu necə almışamsa, miteli daha doğrusu necə almışamsa, mitelden qabaq sporu necə almışamsa, bu toxumları necə elde eləmişamsa, onlar hakkında bilmək istəyirsinizsə, onların da videosunu görmək istəyirsinizsə, komentariyada yazsa, onu da sesi göstererek. Hele bir sesin bir şey yoktur. Teşekkür ediyorum. Sağ olun, sağ olun.